Hər vaxtınız xeyir, Yaşat Düşərgəsinin növbəti günündən sizi salamlayıram. Bugünün proqramı ötən günlərə nisbətən olduqca sıx və maraqlıdır. Bunun da bir səbəbi var ki, bugün artıq macera və əyləncə dolu Yaşat Düşərgəsinin sonuncu günündəyik. Bugün artıq bağlanış mərasimi keçiriləcək. İstərdim ki, bugünün proqramı haqqında Asan Xidmətin Mətbuatla İş və Kommunikasiyalar Sektorunun müdürü Mehdi Məmməli versin. Salam, buyurun, ətraflı məlumatı sizdən eşidək. Salam Günay xanım, hər vaxtınız xeyir olsun. Bəli, doğru qeyd elədiniz. Bugün 3-cü Yaşat Düşərgəsinin ilk həftəsinə yekun vurulur. Buna baxmayaraq bu günün proqramı zəngindir. Hazırda uşaqlarımızın psixoloqlarla görüşləri davam edir. Bu onlarla yekun görüşlərdir. Həftənin yekun olaraq onlarla görüşürlər. Daha sonra Bilim Bakı Mərkəzi tərəfindən burada xüsusi texnologiya laboratoriyası qurulacaq. Günün ikinci yarısında uşaqların hovuz əyləncəsi davam edəcək. Günün sonunda isə bağlanış mərasimi təşkil olunacaq. Bağlanış mərasimində Yaşat Fondu tərəfindən onlara bu düşərgədə iştiraklarına dair sertifikat veriləcək. Daha sonra isə, yəni sabah isə artıq onları öz ailələrinə biz çatdıracağıq. Təşəkkür edirik ətraflı məlumat üçün. Onu da qeyd edim ki, Yaşat Düşərgəsinin birinci həftəsi 10-11 yaşlı 44 şəhid əmanəti üçün təşkil olunmuşdu. Hələlik bizdən bu qədər. Növbəti əsas məlumatları, təlimlər və tədbirlər haqqında məlumatı isə ASTV Xəbərin növbəti xəbər buraxışlarında sizə çatdırmağa çalışacağıq. Hələlik söz bizdən bu qədər. Buyurun, söz yenidən sizdədir.